Prezident İlham Əliyevin Ada Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonraki inkişaf və əməkdaşlıq adlı beynəlxalq konfransda çoxsaylı xarici ekspertlər dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələri ilə yanaşı həm də tanınmış analitiklər və siyasətçilər iştirak etdi. Onları maraqlandıran suallara birbaşa dövlət başçısından cavab alan xarici ekspertlər Azərbaycanın mövqeyini dünyaya əhatəli şəkildə çatdıra biləcək. Azərbaycan Prezidentinin dünyanın beynəlxalq beyin mərkəzlərinin nümayəndələri ilə görüşü çox məhsuldar oldu. Bu görüşdə iştirak edən şəxslər həm də dünyanın ictimai fikirlərinə təsir edə bilən nüfuzlu şəxslərdir. Prezident господин İlham Əliyev во время встречи Azərbaycan Prezidenti İlham Əliyev çox unikal bacarığa, analiz qabiliyyətinə və strateji yanaşmaya malik şəxsiyyətdir. Onunla fikir mübadiləsi aparan, yaxından tanış olan ekspertlərin dünyanın dört bir yanına bu təəssüratları aparacağını düşünürəm. Azərbaycan Prezidenti viranə olan ərazilərdə az qala high-tech şərait yaradılacağından, bu ərazilərin canlanmasından bəhs etdi. Onun öz xalqına olan sevgisindən, üstəlik qısa zamanda sürətli qərarlar vermə qabiliyyətindən aparıcı beyin mərkəzlərində də bəhs olunacaq. Bu görüşdə dünyanın ən tanınmış beyin mərkəzlərinin nümayəndələri, Atlantik Şuranın mütəxəssisi, ABŞ-ın Azərbaycandakı keçmiş səfiri Matthew Braiser, Almanyanın Humboldt Universitetinin professoru Eva Maria Auch, Tel Aviv Universitetinin eksperti Steven Klein, İsveçin Təhlükəsizlik və İnkişaf Siyasəti İnstitutunun direktoru Svante Kornel, ABŞ Muğam Cəmiyyətinin rəhbəri Jeffrey Verbach kimi tanınmış və nüfuzlu şəxslər də daxil olmaqla 25 nəfər canlı şəkildə, 52 nəfər isə onlayn qaydada iştirak edirdi. Dünənki görüş zamanı konfrans iştirakçılarının dayanmadan bir-birinin ardınca müxtəlif suallar ilə çıxış etmələri onların onun göstəricisi idi ki, bu görüş doğrudan da həmin beyin mərkəzləri üçün, həmin ölkələrin politoloq və ekspertləri üçün kifayət qədər maraq kəsb edir. Qeyd edək ki, aprelin 13-də Azərbaycan Prezidenti İlham Əliyev Ada Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı beynəlxalq konfransda iştirak edib. Ülviyə Zülfüqar, ATV Xəbər.